Ukrayna prezidenti Vladimir Zelenski hüquq mühafizə orqanlarına Ukrayna baş naziri Aleksey Qançerukun səsinin gizli yazılması məsələsini araşdırmağı tapşırıb. Xatırladım ki, yanvar ayının 16-sında Ukrayna baş naziri Aleksey Qançerukun səsi ehtimal olunan audio yazılar internetdə yayılmışdır və həmən audio yazılarda baş nazir ölkə prezidenti haqqında etik normalardan kənar ifadələr işlətmişdir və elə bu səbəbdən də Ukraynanın baş naziri bu gün istefa ərizəsi ilə ölkə prezidentinə müraciət etmişdir. Bu haqda mən istəyirəm Ukrayna-Azərbaycanlıları Birləşmiş Elmləri doktoru Hikmət Cavadovla danışım. Hər vaxtınız xeyir olsun. Salam. Ümumiyyətlə, bu Ukraynada son dövrdə gedən siyasi proseslər onu göstərir ki, yeni hökumət hələ tam oturuşmuş fəaliyyətini həyata keçirə bilmir. Bu da ondan ibarətdir ki, ondan irəli gəlir ki, Zelenskinin komandası gəncdir, yenidir. Ancaq buna baxmayaraq demək lazımdır ki, Zelenskinin komandası prezident başda olmaqla bu son dövrdə Ukrayna iqtisadiyyatının yüksəlməsi üçün çox işlər görmüşdür. Ən əsas vacib məsələlər ondan ibarətdir ki, Ukraynanın bütün vilayətlərində eləcə də əlbəttə ki, Kiyevdə korrupsiyaya qarşı mübarizə tədbirləri geniş vüsət alıb və korrupsiyaya qarşı mübarizə üçün bütün strukturlar əllərindən gələni etməyə başlayıblar. Buna görə düşünürəm ki, istər Qançarukun istefa verməsi, istər hökumət daxilində olan belə proseslər deyək ki, ölkənin inkişafına mənfi təsirini göstərməyəcək. Çünki bu baş nazir istefaya göndərilsə, yəni onun istefa ərizəsi prezident tərəfindən qəbul olunsa belə, onun vəzifəsini yerinə yetirəcək kifayət qədər peşəkar insanlar var ki, Zelenskinin komandasında bununla bağlı müzakirələr aparılacaq və əgər baş nazirin istefa ərizəsi qəbul olunarsa, digər şəxs bu postu tutacaq və Qançarukun. Çox sağ ol, Hikmət. Bir sualla da müraciət etmək istəyirəm. Yanvar ayının 16-sında Ukrayna Ali Radasında Ukrayna-Azərbaycan parlamentlər arası işçi qrupunun yaradılması da baş tutub. Yəni, bu işçi qrupunun üzvləri dəstiqlənib. Mən bildiyimə görə siz həmən iclasda da iştirak etmişsiniz və çıxış etmişsiniz və Ukrayna millət vəkillərini Ukraynada fəaliyyət göstərən Azərbaycan diaspor qurumları ilə yaxından sıx əlaqədə olmağa çağırmışsınız. İstəyərdim bu haqda da danışasınız. Bildiyiniz kimi, Ukraynada olan Azərbaycan diasporu dünyadakı Azərbaycan diasporlarının içərisində fəallığı ilə hər zaman fərqlənib və Ukrayna parlament nümayəndələri ilə bizim hər zaman əlaqələrimiz yüksək səviyyədə olub. Xüsusən bu son dövrdə gedən proseslərdə Ukraynadakı diasporumuzun fəal iştirakı ona gətirib çıxarıb ki, Ukraynada xalq tərəfindən yeni seçilmiş hökumət və hökumətin nümayəndələri, eləcə də parlament nümayəndələri ilə diasporumuzun çox sıx əlaqələri var və millət vəkilləri ilə biz əlaqələr saxladıqdan sonra ayın 16-sı, bu ayın 16-sı parlamentdə keçirilən toplantıya dəvət aldım və Ukrayna-Azərbaycan parlamentlər arası işçi qrupunun təsis iclasında iştirak etdim, çıxış etdim və Ukrayna parlamentarilərini diaspor nümayəndələri ilə görüşə dəvət etdim. Bundan başqa Vladimir Zelenskinin Azərbaycana səfəri zamanı imzalanan kontraktlardan, müqavilələrdən söhbət açdıq. Ukraynada fəaliyyət göstərən diaspor təşkilatlarının fəaliyyətlərindən söhbət açdıq və Ukrayna-Azərbaycan münasibətlərinin inkişafı üçün nə edə bilərik suallarını müzakirə etdik. Bundan sonra belə qərara gəldik ki, yaxın zamanda parlament diplomatiyasının inkişafı üçün bu proseslərə diasporumuz da inteqrasiya eləsin. Aydın məsələdir ki, dövlətlər arası münasibətlərin inkişafında tək diplomatik korpusun fəaliyyəti yəni kifayət etmir. Bundan başqa parlamentlər arası diplomatiyanın da inkişafına böyük ehtiyac var. Bildiyimiz kimi Azərbaycanda da vətənimizdə 9 fevralda seçkilər keçiriləcək. Bu parlament seçkiləri nəticəsindən asılı olaraq əlbəttə ki, xalq tərəfindən seçilən millət vəkillərindən ibarət Azərbaycanda da parlamentlər arası qrup yaranacaq və bu qrupla da biz mütəmadi olaraq əlaqələr saxlayacağıq və birgə fəaliyyət proqramımız var.
Bununla bağlı biz millət vəkilləri ilə, yəni Ukraynanın millət vəkilləri ilə diskussiyalar aparmışıq. Düşünürəm ki, yaxın zamanda bu qrupa daxil olan 48 nəfərin deməli iştirakı ilə diaspor təşkilatlarının fəallarının iştirakı ilə bir toplantı keçirəcəyik. Onu nəzərə almaq lazımdır ki, Ukrayna parlamentində 450 millət vəkili var və əgər bunun 48 nəfəri Azərbaycanla yəni parlamentlər arası işçi qrupunda iştirak etmək üçün müraciət ediblərsə və o qrupa daxil olublarsa, bu onu göstərir ki, Ukrayna parlamenti Azərbaycanla münasibətlərin inkişafında deməli maraqlıdır və bu Ukrayna parlamentinin üzvlərinin 10% sayının 10%-ından çox bir sayda olan qrupdur və düşünürəm ki, biz diaspor fəaliyyətindən lobbiçiliyə keçmək üçün məhz parlament nümayəndələri ilə, dövlət nümayəndələri ilə çalışmalıyıq. Ona görə bu istiqamətdə işlərimizi yaxın gələcəkdə davam etdirəcəyik. Çox sağ olun, Hikmət. Xatırladım ki, həm söhbətim Ukrayna Azərbaycanlıları Birləşmiş Diasporun sədri, hüquq elmləri doktoru Hikmət Cavadov idi. Siz isə realda qalın, real xəbərləri alın. Fuad Əliyev, Real TV, Ukrayna Bürosu.